Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan vandallıqda, soyqırım törətməkdə öz bacısı və adaqlısından heç də geri qalmır. Sanki bu dövlətlər söküb dağıtmaq, məhv etmək üçün var və onlara tapşırılan xüsusi missiyada elə bundan ibarətdir. Bunu tək mən yox, tarixi faktlar da belə deyir. Amma Ermənistanın tək bacardığı da bundan ibarət deyil. Ermənilər eyni zamanda şantaj etmək, dezinformasiyalar yaratmaqda da misilsizdirlər. Onlar bunu müxtəlif yollarla, müxtəlif kanallarla edirlər. Biz bunu 44 günlük vətən müharibəsində daha yaxşı görmüşdüksə, Laçın yolunun bir neçə günlük sürmələnmələr tərəfindən bağlanması hadisəsini Azərbaycan edinmiş kimi dünya istimaiyyətinə çatdırmaqla da bir daha ən yaxşı bildikləri işin nə olduğunu yenidən nümayiş etdirdilər. Azərbaycanlıların Laçın yolundakı aksiyası belə görünür ki, Rusiya üçün gözlənilməz idi. Öncə yola dəmir ara kəsmələr çəkən, modul yataqxanalar düzərək gediş-gəlişi əngəlləyən sürməlamlılar dünəndən etibarən qəfil mövqelərində dəyişiklik ediblər. Belə ki, ilk gündən indiyə qədər etirazcılarla üzbəüz dayanan sürməlamlılar aksiyanın keçirildiyi ərazidən təxminən 30 metrə qədər uzaqlaşıblar. Onlar eyni zamanda yola düzdükləri modul yataqxanaları da ərazidən uzaqlaşdırıblar. Kontingentin bu addımının müxtəlif səbəbləri ola bilər.